Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bu bayram günündə, Milli Qurtuluş günündə bayram proqramı ilə qarşınıza gəlmişik. Müstəqil Azərbaycanımızda yaşanan 15 iyun Milli Qurtuluş günü xalqımızın fəlakətlərdən qurtulub, qüdrətli bir dövlətin bünövrəsinin qoyulduğu gündür. Bu müqəddəs günü tarixə yazan isə ümumilli liderimiz Heydər Əliyevdir. Hər bir ölkənin tarixində onun gələcək taleyini bilavasitə təsir göstərən əhəmiyyətli dönüş nöqtələri olur. Azərbaycan xalqının müasir tarixinin çox əhəmiyyətli dönüş nöqtəsi də 1993-cü ildə Heydər Əliyevin tarixi qayıdışı ilə bağlıdır. 15 iyun 1993-cü il tarixi an məhz Heydər Əliyev tərəfindən Azərbaycan təqviminə qızıl hərflərlə yazıldı. Xalq bu günü böyük sevinç və fərəh hissi ilə qeyd edir. Bayramınız mübarək olsun, hörmətli tamaşaçılar, ekran qarşısında bizi izləyən tamaşaçılar və bu bayram günündə özəl qonaqlarla qarşınıza gəlmişik və uzun zamandır görmədiyimiz və çox-çox darıxdığımız bu bayram günündə bilirəm ki, hər kəs ismi duyduğunda televizorun səsini artıracaq. Elxan Şirinov qonağımız, Elxan mənim, xoş gəlmişsiniz. Xoş gəldiniz, bayramınız mübarək olsun. Xoş gördük, həmişə xoş gününüzə gəlim inşallah. Həmişə sizi gözəl görün. Elxan Şirinov dünyası tamam başqa bir dünyadır. Bir daha xoş gəldiniz, bayramınız mübarək olsun. Gəldik, bayramınız mübarək. Buyurun. Növbəti qonağımız isə Respublikanın əməkdar artisti Təyyar Bayramovdur. Təyyar mənim, xoş gəlmişsiniz. Xoş gördük. Bayramınız mübarək olsun. Bayramınız mübarək. Mən də fürsətdən istifadə edib tamaşaçılarımızı salamlayıram və bayramlar mübarək olsun deyirəm. Var olasınız. Gündən günə çiçəklənən dövlətimizə, ölkəmizə baxaq. Qürurusu keçirək, fərəhlənək. İnşallah bu qara buludlar da xalqımızın, dövlətimizin, bütün bəşəriyyətin baş üzərindən çəkilsin. Amin, inşallah. Təşəkkür edirik gəlişiniz üçün. Bir daha bayramınız mübarək olsun. Və Respublikamızın xalq artisti Nasperi Dostəliyeva bu bayram gündə qonağımız. Nasperi xanımı dəvət edirik bura. Demək ki, alqışlarla. Özüm kimi vüqarlıdır uca dağları Üstünə bir yaraşıqdır yaşıl bağları Bizimlə bir başlamışdır gözə çağları Yurdum yuvam məskənimsən Azərbaycanım Anam doğma vətənimsən Azərbaycanım Yurdum yuvam məskənimsən Sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım Ey bilir ki tükənməyən sərvətin vardır Sinən üstü ax pambıqlı kentallalardır Buruqların göy xəzərdə qatar-qatardır Yurdum yuvam məskənim sən Azərbaycanım Anam doğma vətənim sən Azərbaycanım Yurdum yuvam məskənim sən Azərbaycanım Anam doğma vətənim sən Azərbaycanım Vətəni sevmək azdır Vətəni sevmək azdır Onu qorumaq gərək Vətəni, vətənim demək azdır Vətənin olmaq gərək
vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycan. Anam doğma vətənim sən Azərbaycanım. Hoş geldiniz. Enes Berkhan, bayramınız mübarek olsun. Hoş gördük, hoş gördük. Qiyabı olsa həminizi öpürəm, bağırma basıram. Tamaşaçılarımızı salamlayıram, musiqiçilərimizi salamlayıram. Hər birinizi öpüb bağırma basıram. Çox sağ olun ki, xalqımızın gözəl əlamətlər günündə məhz sənət adamların, gözəl sənət adamların dəvət eləmsən. Elxanı da çoxdandır, görməmişdim. Hoş gördük, Elxan, canım mənim. Təyyar, hoş gördük, əzizim. Allah o gözəl müğənnimizi qorusun, saxlasın. Maşallah, bilirsən də, Təyyarın oğluma. Maşallah. Və minnətdaram sənə. Və konsert proqramımızda təbii ki növbəti söz Elxan Şirinovdadır. Çekemedim seni vatan azını.
yan devriledi çaldı sazı. Telli sazlar sana kurban hayatım. Bağrın yazı senin bucur yazın. Çekemedim seni hatalazın. Zaman devriledi çaldı sazı. Sazlar sana kurban hayatım. Gözlerim yaşladı, yüreğim doldu. Gefilden ayrıldı bu ömür yolum. Dolandı boynuma hesretin bu. Uyuyayım sana kurban hayatım. Teşekkür ederim Geyhan Hanım size ve bu məqamda ataya ait güzel bir nəğmə ifa etdiniz. Mən istərdim sujetimiz var Milli Qurtuluş Gününə. Ait çok maraqlı bir sujetdir. Mən düşünürəm ki elə bu mahnıdan sonra bu sujeti təqdim etmək əsl yerinə düşər. Üçüncü il 15 iyun. Həmin gün xalqımızın mübarizələrlə dolu tarixinə yeni eranın başlanğıcı kimi daxil oldu. Tarixi yaradan isə Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və ən çətin məqamda ona dayaq olan bir insan Heydər Əlirzoğlu Əliyevdir. Azərbaycanın bugünkü uğurları Qurtuluş Məfkurəsi ilə əlaqədardır. 1993-cü ilin iyun ayında Ulu Öndər Heydər Əliyev hakimiyyətə qayıtdıqdan sonra ilk növbədə ölkədə sabitliyi təmin etdi. Bundan sonra isə müstəqil, hüquqi demokratik dövlət quruculuğuna başlanıldı. Görkəmli dövlət xadimi, bütün Türk dünyasının ən nadir tarixi simalarından sayılan Heydər Əliyevin rəhbərliyi ilə Respublikamız qədim İpək yolunun bərpası, Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum neft və qaz xətlərinin çəkilişi kimi global layihələrin fəal iştirakçısına və təşəbbüskarına çevrildi. Həyatın bütün sahələrində tərəqqi və dirçəliş baş verdi. Heydər Əliyev dühasının xidmətləri olan bu nailiyyətlər Azərbaycan xalqının müstəqilliyini məhv olmaqdan qurtardı və bu müstəqilliyi daimi, əbədi, sarsılmaz, dönməz etdi. Heydər Əliyevin Azərbaycanda siyasi hakimiyyətə qayıdışı ilə Qoca Qafqazın bu bölgəsində yeni siyasi bir dövr, yeni təfəkkür mərhələsi başlandı. Məhz bu dövr Azərbaycanın 21-ci əsrə hüquqi, demokratik dövlət kimi daxil olmasına əsaslı təminat yaratdı. Müdrik rəhbərin xalqımız və tariximiz qarşısında ən böyük xidmətləri kəskin geosiyasi ziddiyyətlərin mövcud olduğu bir şəraitdə Azərbaycan dövlətçiliyini xilas edib, onun varlığını parçalanıb yox olmaq təhlükəsindən qurtarmasındaydı. Azərbaycan dövlətçiliyi ona qarşı yönəlmiş qəsdlərdən uğurla çıxdı. Ümummilli liderin qətiyyəti xalqa ruh yüksəkliyi gətirdi. İnamımızı özümüzə qaytardı. Sabitlik və əminamanlıq yaratdı.
Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrdə milli mənəvi dəyərlərimiz bərpa edildi. Onun apardığı uğurlu daxili və xarici siyasət sayəsində ölkəmiz xaosdan xilas oldu. Sivil demokratik inkişaf yolu ilə inamla irəliləyərək böyük nailiyyətlər qazandı. Ulu öndər Heydər Əliyevin xalqımız qarşısında xidmətləri o qədər böyük və zəngindir ki, bu zaman-zaman tədqiqatlar mövzusu olacaq. Biz devam edirik və Respublikanın əməkdar artisti Təyyar Bayramov bugün canlı ifalarla qonağımızdır. Buyurun Təyyar müəllim, söz sizdədir. Rəşad İbrahimov tar, kəmanda Təbriz Yusubov, nağarada Siyavuş Kərimov, sintezatorda Ceyhun Qurbanov. Xoş gəldiniz. Buyurun. Aylar ötür il dolanır, ötən illər dönən deyil. Aylar ötür il dolanır, ötən illər dönən deyil. Laçın könlüm pərvaz edib, səmalardan inən deyil. Bir dağaya mucadır başım, bir dağa mucadır başım, çox qədimdir mənim yaşım. Alovlansa alovlansa bircə daşım, milyon ilə sönən deyil. Həm araza həm arazam, həm də kürəm ayan, axıb Xəzərə tökülləyəm. Dilim ölsə mən də öləm, ana dilim ölən deyil. Azərbaycan, Azərbaycan mənim elim, Azərbaycan mənim dilim. Doğransa da dilim dilim, doğransa da dilim dilim. Ana dilim ölən deyil, başqa dilə çönən deyil. Uzaq uzaq ellərdə adın var, ünvanın var. Dastanlara sığmayan şöhrətin var, şanın var. Dastanlara sığmayan şöhrətin var, şanın var. Qəhrəmanlar içində neçə qəhrəmanın var. Neçə qəhrəmanım var, Cavanşirəm, Babəkəm, Nəbiyəm, Köroğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Cavanşirəm, Babəkəm, Nəbiyəm, Köroğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Hey
coşan qanım, Xəzər şah damarımdır. Göygüldərin düşüncəm, dəli dağ vüqarımdır. Kürara coşan qanım, Xəzər şah damarımdır. Can dərmanı istəsən, istə ey dostlarımdır. Can dərmanı istəsən, istə ey dostlarımdır. Ürəyimlə canımla bu torpağa bağlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Ürəyimlə canımla bu torpağa bağlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Təşəkkür edirik, Təhər müəllim. Sağ ol. Var olasınız. Bəli. Thank you.
nedir bilmedim. O da geldi başıma, sevda nedir bilmezdim. O da geldi başıma, sevda nedir bilmezdim. O da geldi başıma, ay sevda nedir bilmezdim. O da geldi Növbəti ifa zaman vaxt itirmədən Elxan Şirinovundur. Elxan müəllim, söz sizdədir. Tamaşaçılar sizi dinləmək istəyirlər, bilirik. Çox sağ olun. Çox təşəkkür edirəm. Sevda ayrı kaldı, elimizden arzuları zaman aldı. Yollar bizi birbirinden ayrı saldı, birbirinden ayrı saldı. Sensiz akı ne tadı var bu şehrin, hasret yiyor hatiresin küçelerin. Hiç olmasa var mı benden bir haberin, var mı benden bir haberin? Ben yine akşamları tek dolaşırım, ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıbana senin için. Ben yine akşamları tek dolaşırım, ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıbana senin için. Uzatsam da ellerimi, yağar yaşlar gözlerimden yağış kimi, gözlerimden yağış kimi. Sensiz akı ne tadı var bu şehrin, hasret yiyor hatiresin küçelerin. Hiç olmasa var mı menden bir haberin, var mı menden bir haberin? Ben yine akşamları tek dolaşırım, ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıbaklanır senin için. Ben yine akşamları tek ulaşırım, ben yine hasretin ile alışırım. Hatireler yüreğimde
derdim, el uzadı bir gül derdim. Ne bağ bildi ne de bağban, ne bağ bildi ne de bağban. Adım bir şeydi misal için aşık mahallesinde daha görürsen ki bir kulağına dirdin mi bolacak, muhalif olacak. Görürdün Nasper Hanım. Bilirsen nane bak herkes aşık mahallesinin de sazlı ifa edilir de kim necə? Bak gördünüz aşık mahallesinin muğamlarla hansı hisselere keçib bir musiqi sintezi kimi. Bəli. O bilirsen necə o risunk deyirlər de. Bir rəssam işi kimi. Bəli. Nələri yaradıblar. Çox sağ ol. Siz sağ olun. Tər müəllimin aşıq mahnısından sonra Nasper xanım bir aşıq qızı olaraq mütləq bu bayram günündə bizə gözəl bir aşıq mahnısı oxuyacaq və Sarı köynək mahnısını bilməyən var mı görəsən? Aşıq mahnılarım mənim repertuarımda. Bilirsən ki nə Bəli. Qədər Allah qəni rəhmət eləsin ustadlarımızı. Papa rəhmətli. Elə yuxudan duran kimi sazı sinəsinə basılır. Bəli. Bütün aşıq mahnıları var məndə. Döymə Kərəmi yazdırmışam, Cəyirli Abbasın sözlərinə. Yəni çox aşıq. Amma indi Sarı köynəyi mahnı seçdim. Sən Sarı köynəyi istəyirsən. Bayram günündə hamımız əzbər bilirik mahnını. Baş üstə. Gəlsin Böyük Nasper xanım bir basınlar.
Sen ne kadar sevgili cansan, zülmeyleme, koy söylemesinler can alansan, alansan. Karşımda durursan, cilvelenimle karşımda durursan, oğlum sana heyran Aysar köyne, gözüm sana heyran Aysar köyne. Meley sen çıkıpsan cennet bağından, meley sen çıkıpsan
Sarar köyüne yar. Teşekkür ederim. Çok sağ olun. Çok teşekkür ederim. Biliyorum ki bayram gününde herkes ekran karşısında bizi izleyen tamaşaçılar reks edirler. Evet tamaşaçılar, devam ederek bugün bilirim bu bayram gününde yine dilim de ve konsept programımızın romantik kısmı bugün Eha Şirinova aittir. Sizin bu manını ifa edememiş yola salsak tamaşaçılar benden inciyerler, küsəllər. Səbəb təbii ki artık herkes bilir. Tər mənim yerini rahatladı orada. Hansı mahnıdan gelir? Hamımız o mahnının pərəstişkarıyıq ve Eyxan Şirinovun ifasında, avazında o mahnının pərəstişkarıyıq. Yəni ki görüşdü, sevənlər, biz sevənlər. Elə oxuyaq onu, hə? Gəlsin. Gəlsin. Sigalım elinde yelimim istin
başka birisini sevebilmezsen. Bütün tamaşaçıların adından biz sizi alqışladıq. Görəsən bu mahnı, bu nəğmə Eyxan Şirinov bu mahnını oxumasaydı bu qədər gözəl olardı mı? Əsla yox. Dəvi, bəstə çox gözəldi. Cabar müəllimi burdan salamlayıram. Cabar Musayev bəstəsi də. Amma sanki bu mahnının taleyi, qisməti elə Eyxan Şirinovun adı ilə bağlıdır. Və nə yaxşı ki varsınız. Bu bayram günündə nə yaxşı ki gəldiniz, qonağımız oldunuz. Siz, nə yaxşı ki sizlə bir yerdəyəm. Çox yaxşı. Və belə bir gözəl bir gündə Təhər bayramının ifasında ana yurdu mahnısı ilə davam edəcək. Doğma Azərbaycanımız, bayramınız mübarək olsun. Thank you.
təşəkkür edirik Təyyar Bayramov. Sağ ol. Sənəti, səsi. Əlbaba Məhmədovun bəstəsi. Əlbaba müəllim, Allah sizə can sağlığı versin. Bayramınız mübarək olsun. Əsl bayram əhval-ruhiyyəli ifalardı bugün. Və hörmətli tamaşaçılar, qısa fasilə ayrılırıq. Qısa fasilədən sonra qayıdacağıq. Gel ömrümü
senle dönüyorum. Nece kıyırdı vaksız ömür, gel ömrümü senle dönüyorum. Susar da şahin gönlü, susar da şahin gönlü. Dünyam bir an olar sensiz, gözüm yaşla dolar sensiz. Susar da şahin gönlü, susar da şahin gönlü. Dünyam bir an olar sensiz, gözüm yaşla dolar sensiz. Ruhumuzu sardı keder, üzer beni hatireler, üzer beni arasıdır. Hele günler solasıdır. Anam saçın yolar sensin. Bu dert yürek yarasıdır. Bu dert hele arasıdır. Olasıdır anam saçın yolar sensin. Bu der yürek yarası, bu der yürek yarası. Teşekkür ederim Gökhan Erim. Ben çok teşekkür ederim size. Çok güzel bir mandı. İlk defa teşekkür ederim. Ben size teşekkür ederim ki bu güzel şeraiti yarattınız. Gökhan Erim ne danışırsınız? Allah sizi, Allah sizi var bilesin. Allah sizi var bilesin. Öyle bir sənətkarsınız ki, sizin bizim verilişə gələn sənətkarlar tələsikarınızdır. Dəfələrlə verilişimizə gəliblər, nanəli verilişinə və deyiblər ki, Elxan Şirinovla oxumaq istəyirəm. Yəni, bunu danmaq olmaz ki. Yəni, bu siz necə, bunu bir söyləməsək. May you have this luck with this. Həmişə xoşbəxt olun. Təşəkkür edirəm sizə, çox sağ olun, var olasınız. Və bilirsiniz ki, bugün evdən çıxmaq olmaz. Bugün karantindir və bu bayram günündə bilirəm ki, bizi izləyərək keçirirlər. Düşünürəm ki, istirahətimiz gözəl keçir və indi təyyar bayram bunun ifasını işləyəcək. Amma bu canlı ifayanda muğam olacaqsa, Nasbər xanımın avazını işitmək istəyirik. Olar mı? Nasbər xanımla bərabər ifa eləyəsiniz. Ekspromptumla da çok şey olur. Yüreğimiz ağzından gelirse. Problem yoktu. Thank you.
arif olanım sevgili canan vətəndir. Arif olanım sevgili canan vətəndir. Həm qeyrəti, həm namusu vicdanı vətəndir. Hər kəs vətənin sevməsə insan deyil əslə. Hər kəs vətənin sevməsə İnsan deyil əslə, insan olanın cismi də həm canı vətəndir. Yarım, yarım qəm hicranına dözməkdə nə vardır? Ölsəm vətən uğrunda buna fəxr edərəm mən. Ölsəm vətən uğrunda buna fəxr edərəm mən. Könlüm nə zaman istəsə qurbanı vətəndir. Hər kəs hər kəs soruşar gəl mənim ünvanımı sizdən. O şəxsən deyil, şəxsən deyil, mailin ünvanı vətəndir, vətəndir. Kimi talibdir rübayə, kimi dünyada mal istər. Kimi sidqi ilə könlündə tutub haqqın dəmamində. Kimi sidqi ilə könlündə tutup hakkın devamında. Kimi metayım öladır, kimi dünyada mal ister. Kimi qəvvaya solub cummuş qəhriylə qərqü dəryaya. Kimi qəvvaya solub cümbuyuz qəyələ qərq dəryaya. Kimi səyyad olub çıxmış uca dağdan qəza istər. Bu
mətləbi qanan kimsə, bu mətləbi qanan kimsə, haram kəsməz, həlal istər. Bu əmrə itiqad etmək dərin mərifət, kəmal istəyər. Bilirsən qafil qalar bu dünyanın malı, dərin mərifət kəmal istəyər. İgidlər olmasın məğrur, Fəttahı nüsrət xudadandır. İgidlər olmasın məğrur, Fəttahı nüsrət xudadandır. Bir Allah istəyən şəxsi sevər, küllü mahal istəyər. Ya əziz canımı umral gözlərinlə alqadan alır. Nə zaman istəsən əziz canımı umral gözlərinlə qal sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı al yenə sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı al yenə sənə qurban. Çəkməsin əmən sən hicrandağı, gümüş topuğunda xal sənə qurban. Gəl çəkməsin əmən sən hicrandağı, gümüş topuğunda xal sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı al yenə sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı al yenə sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı al yenə sənə qurban. Sən müşfiqin yanında qal yenə sənə qurban. İstəsən bu canımı Yeah.
Təşəkkür edirik. İlk dəfədir ki, mən təyyarla həm muğam oxudum, bir balaca bir bayaq şiraz elədik. Bir güzel. Də bu mahnını oxudum. Bəli. Yəni birinci dəfədir. Çox sağ ol mənə. Birinciləri sən açırsan da valla. Üzümə demək olmasın. Valla bu həqiqətdir. İlk birinciləri bax bu qız açır. Elə bir sirləri açır ki. Mənim yolum estradadadır da. Yəni bilirsiniz, aşıq mahnıları estrada. Yəni çox xoş oldu. Və çox sağ ol ki, əlbəttə ki, musiqiçilərimizə də minnətdarlığımı bildirirəm. Sağ ol. Çox sağ olun, gözəl müşahidəniz üçün. Təşəkkür edirəm. Sən də ki, həmişə olduğu kimi də. Əslində, lidersən, birincisən. Təşəkkür edirəm. Bax, kim istəyir qəbul eləsin, kim istəyir eləməsin. Çox sağ olun. Bu kişinin qızı birincidir də. Birincilər açandır. Çox sağ olun. Sizə bunları eşitmək məni çox xoşbəxt etdi. Və bir şey söyləyəcəm. Təhər müəllimin o duruşu bir var, səhnə duruşu var. Və yəni həyatda da belə insandır. Mən bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Hər zaman Təhər müəllimi verilişlərimizə bizim səhərdən beri dəvət edirik. Amma Nanəli verilişindən daha yaxından tanıdıq. Amma ilk dəfə Təhər müəllimə mən zəng vuranda dedim ki, bəlkə bugün təzə-təzə tanıdığım bir çox insanlar var, sənətçilər var ki, onları indi tanıyıram. Amma sizi tanıyanda heç onları tanımırdım. Sizin sənətinizin hər zaman vurğun olmuşuq və sizin nə qədər gözəl sənətiniz var, nə qədər gözəl tələbələriniz var. Hər zaman yəni, diqqətlisiniz. Bunu mən demirəm. Bəli. Tüm, yəni, bu hansı kim əhatəsində olduğum o gözəl sənətkarlarımız var, böyük sənətkarlarımız var. Çox sağ olun. Valla hər zaman sizin söhbətinizi edirlər ki, o xanım, Nanə xanım Azərbaycan musiqisinə, mədəniyyətinə xidmət edən insanları çox dəyərləndirir. Və bunu dəyərləndirmişlə də özü musiqimizə xidmət eləmişlər. Çox sağ olun, var olasınız, var olasınız. Sağ olun, bu bayram günü gözəl təfə oldu. Tam səmimi sözümüzdür, yəni bunu hər kəs bilir. Bu bayram günündə düşünürüm ki, mən xüsusi olaraq da indi efirdən oturdum Eyxan müəllimin yanında, bildim ki, evdə oturum, evdə oturub baxıram indi. Amma hazırda mən tanışıram. Sizinlə bərabər biz hamımız evdə oturmuşuq. Veriliş izləyirik. Bunu vurğulayaq. Çünki canlı olmayacaq bu veriliş. Biz bu verilişi çəkirik öncədən ki, çünki qaydalara hər birimiz əməl etməliyik. Hamımız bu verilişdə gördüyünüz bütün insanlar, operatorlar qarışıq, bütün yaradıcı heyət kollektivimiz qarışıq verilişi evdən izləyəcək. Təşəkkür edirik sizə. Bayram efirimiz artıq yekunlaşmaq üzrədir. Bugün Milli Qurtuluş günümüzü qeyd edirik. Və bugün mənim də yadımdadır. Bura təşrif buyuran qonaqlar və ekran qarşısında bizi izləyən, həmin günü yaşayan tamaşaçıların da çox gözəl yadındadır. Məhz ümumili lider Heydər Əliyevin qayıdışı zamanı günü-gündən inkişaf edən Azərbaycanımızın ən gözəl, günü-gündən çəklənən günləri başladı. Və ekran qarşısında bizi izləyən, ölkə xaricindən izləyən əziz Azərbaycanlılar, bu günümüz mübarək olsun və sonunda məhz ümumilli liderimizə həsr olunmuş bir gözəl nəğmə ilə Nasfər xanım Dostəliyevanın ifası ilə sağolaşacaq. Eyxan müəllim, təşəkkür ediriksə. Təhər müəllim, təşəkkürlər. Ekran qarşısında bizi izləyən tamaşaçılar, təşəkkür edirik sizə və bu bayram günü bizimlə bərabər keçirdiyiniz üçün çox sağ olun. Musiqiçilərə, səs rejissoruna, hər kəsə təşəkkür edirik. Nasfər xanım, söz sizdədir. Ramiz Mirişli bəstəsidir və adın şöhrət şan vermiş. Böyük sənətkarlarımız da oxuyub mahnını, Azər Zeynalov da oxuyub. Böyük məmnuniyyətlə bu əziz gündə, bu əlamətdar gündə bu mahnını ifa edəcəyim. Buyurun, hörmətli tamaşaçılar, bir daha bayramımız mübarək olsun. Bugün hamımız evdə qalırıq və ATV telekanalında bayram efirimizə aid, bayram günümüzə aid verilişlər davam etməkdədir. Sağ olun, salamat qalın. Şöhrət şan yerimiz, gülər gözündən yerimiz, sevən qəlbim can yerimiz, olacaqdır hər zaman. Adım şöhrət şan yerimiz, gülər gözündən yerimiz, sevən qəlbim can yerimiz, olacaqdır hər zaman. Səndən ayrı dünyam hədər, xalqımızın ömrü qədər, xalqımızın ömrü qədər, olacaqdır ömrüm sənin. İtkin düşüb hicran kədər, səndən ayrı dünyam hədər, xalqımızın ömrü qədər, xalqımızın ömrü qədər,
olacaktır ömrüm seni. Ocağı közü sensen, müdriklerin gözü sensen. Azerbaycan bir dünyadır, bu dünyanın özü sensen. Bir ocağı közü sensen, müdriklerin gözü sensen. Azerbaycan bir dünyadır, bu dünyanın özü. Keder, senden ayrı dünyam heder. Halkımızın ömrü kader, halkımızın ömrü kader. Olacaktır ömrüm senin. İtkin düşüp hicran keder, senden ayrı dünyam heder. Halkımızın ömrü kader, halkımızın ömrü kader. Olacaktır ömrüm senin. İtkin düşüp icran keder, senden ayrı dünyam heder. İtkin düşüp icran keder, senden ayrı dünyam heder. Halkımızın ömrü kader, olacaktır ömrüm.